Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bir müddət öncə koronavirustan dünyasını dəyişən müğənni Səyyad Əlizadənin 40 günü olub. Bir az xəbər verir ki, Manaf Ağayev sosial media hesabında yeni video paylaşıb. Videoda Manaf Səyyadın məzarı üstündə görüntülənib. Məzar üstündə Manaf Ağayev Səyyad Əlizadənin oğluna onun toyunu idarə edəcəyini bildirir. Sənin qəbrinin üstündə söz verirəm ki, Atabəy öz övladım kim olacaq. Bilirəm ki, onun toyunu səbirsizliklə gözləyirdin. Onun toyunda öz dəstəmlə ətrafımla necə lazımdır iştirak edəcəm. Əmisi onun arxasında da hər zaman. Allah rəhmət eləsin, amin, amin, yeri cənnət olsun, amin, amin.